Adminine o günü yığmışam ki, sen düz eləmirsən de məni lağa qoyursan, ora bırak. Bana qayıt ki, ya get turlan kimsəni, sən paşını yazanda. Dedim, mən harada istəyirsən ki, görüşək. Qayıt ki, get Şuşaya. Dedim, hemen Şuşaya gələnə, mən təzə güclə başımı götürüb qaçmışam oradan. Dedim. Bəs dedi, hara gələrəm? Yo, axçı, dedi, Bakıda gözləyirəm. Gələ bilirsən gə Bakıya. Mən də dedim, hemen Bakıya gələnəm. Qayıtdı ki, niyə gəlmirsən? Tanklarız gələ bilirsən, gələ bilmirsən. Minif tankların birinə gələrdin də. Bax, beləcə mənə ələ sarı, mənlə mırtlaşır. Bu kanalın adminizə mənə bir paz olub da belə. Mən qohum əqraba içində, el içində bir abur olmuşam. Hələ mənə qayıtdı ki, o səhifələrin adları başında səy sözü var. Onu götürüb verdim sənə, sən səy ol. İndi qalmışam belə, nə tər eləyəcəm, nə eləyəcəm bilmirəm. Tapa da bilmirəm də, bax qalıbca hər şey belə zibli.